vaxtınız xeyirli olsun. Yenidən təhsildəsən Efri ilə qarşınızdayıq. Təhsil bir ölkənin gələcəyidir. Uğurlu gələcək üçün övladlarınızı təhsilə yönləndirin. İstər bu təhsili bizim ölkəmizdə, istərsə də xarici ölkələrdə ala bilərlər. Odur ki, bizim efirlərin sayəsində övladlarınızın xaricdə təhsil arzusu gerçəkləşəcək. Beynəlxalq təhsil mərkəzinə müraciət edərək gələcəyinizə uğurla addımlayın. Əlaqə üçün bizə müraciət edin. İlk efirimizin ilk qonaqlarını sizə təqdim etmək istəyirəm. Beynəlxalq təhsil mərkəzinin rəhbəri Ramal Şəmşədli. Xoş gəlmiş Ramal müəllim və onların imzası ilə Türkiyədə təhsil alıb məzun olmuş Rivaz Heydəri. Xoş gəlmişsiniz Rivaz. Necəsiniz Ramal müəllim? Çox sağ olun, xan, təşəkkür edirəm. Necəsiniz? Çox yaxşı. Yenidən sizi efirlərimizdə görməyimizə çox şadıq. İstərdim, bu ilki uğurlarınızdan danışaq. Artıq bir ildir biz sizlə görüşmürük. Hansı yeniliklər olub bu müddət ərzində? Bir daha təşəkkür edirəm, Günel xanım. Mən də biz izləyəm, bütün tamaşaçılarımızı salamlayıram. Bütün abituriyentlərimizə uğurlar arzulayıram. Bilirsiniz ki, artıq bütün qruplar üzrə nəticələr elan olunub. Təbii ki, nəticəsindən narazı və razı olan abituriyentlərimiz var. Bu veriliş vasitəsilə artıq mən deyərdim ki, onlara biz şad xəbər verəcəyik. Önəmli bir proqramla, beynəlxalq proqramla bəhs edəcəyik. Ona görə ekrana yaxın əyləşsinlər və bu təhsil fürsətindən yararlanmağa baxsınlar. Bəli, Beynəlxalq Təhsil Mərkəzi artıq 8 il fəaliyyət göstərir. Hər keçən ildə yeni uğurlara, yeni yeniliklərə imza atır. Belə ki, bir ilik olaraq Azərbaycanda Beynəlxalq Təhsil Mərkəzi kreditlə təhsili həyata keçirir, Kapital Bankla anlaşması var. Eyni zamanda Paşa Həyatla, Paşa Sığortanın müqaviləsi var ki, göndərdiyimiz tələbələrimizin həyatını sığortalıyırıq biz burada. Plus 50 tələbəyə təqaüd. 50 tələbəyə təqaüd var. Eyni zamanda adını çəkdiyim müəssisələrdə bizim vasitəmizin xaricdə təhsil alan tələbələrimiz təcrübə proqramları keçəcəklər. Və plus və ən əsası, bitirib gələn tələbələrimizin hər biri işlə təmin olunacaqlar. Aha. Bu arada əlaqə nömrələrinizi qeyd edim. Deməli, 050-791-8931 və şəhər telefonundan 012-525-4352 ekranda gördüyünüz əlaqə nömrələri ilə zəng edərək ətraflı şəkildə məlumat əldə edə bilərsiniz. Beynəlxalq Təhsil Mərkəzinin imzası ilə övladlarınız xaricdə təhsil aldıqda həyatları sığorta olunacaq. Kreditlə hissə-hissə ödəyərək təhsil ala bilər. Həmçinin təqaüd proqramı, təcrübə və işlə təmin olunma. Düşünürəm ki, bu fürsətdən hər bir gənc yararlana bilər. Əziz valideynlər, məncə vaxt itirməyin, elə indi bu nömrələrlə əlaqə saxlayın. Davam edək söhbətimizə. Beynəlxalq Təhsil Mərkəzi neçə ildir fəaliyyət göstərir və hansı sahələr üzrə təhsil almaq imkanları var? Beynəlxalq Təhsil Mərkəzi 8 ildir fəaliyyət göstərir. Bütün ixtisaslar üzrə təhsil ala bilərlər və hansı ölkələrdə təhsil ala bilərlər? Sadəcə qardaş ölkə Türkiyəmi xeyir, eyni zamanda adı üstündə Beynəlxalq Təhsil Mərkəzi bir çox ölkələrdə, Avropa ölkələri olsun, Amerika olsun, Kanada olsun, Rusiya, Ukrayna, Gürcistan, eyni zamanda qardaş ölkə Türkiyə, hansı pillələr üzrə təhsil ala bilərlər, magistr, bakalavr, doktorantura, əyani və qiyabi, eyni zamanda distan təhsil növləri, bütün təhsil növləri mövcuddur. Beynəlxalq Təhsil Mərkəzi fəaliyyəti çərçivəsində illərdir. Yüzlərlə artıq oldu Beynəlxalq Təhsil Mərkəzi vasitəsilə xarici ölkələrdə tələbələrimiz təhsil alırlar və çox da başarılı və uğurlu bir şəkildə universiteti bitirib Azərbaycanımıza geri qayıdırlar. Bilirsiniz ki,
el arasında belə bir söz var ki, attestatla təhsil nədir? Bəli. Diplomu tanınmır. Bitirib gəldikdən sonra işsiz qalacaq övladlarımız. Nə bilim, Türkiyədə oxumaq, qəbul olmaq asandır, oxumaq çətindir. Belə hallarla, belə suallarla Beynəlxalq Təhsil Mərkəzi şəxsən mən özüm də çox rastlaşıram. Mən birinci növbədə bu attestatla təhsilin nə olduğunu izahını vermək istəyirəm. İcazənizə Gün xanım. Attestatla təhsil beynəlxalq bir proqramdır. Yəni sadəcə Azərbaycanlı tələbələrin gedib Türkiyədə və yaxud da ki, başqa ölkələrdə təhsil almaq deyil. Eyni zamanda həmin ölkə vətəndaşlarının da bizim ölkəmizdə təhsil almaq deməkdir. Məsələn, bizim ölkəmizdə də yüksək balla, yüksək nəticəli qəbul olduğumuz universitetlər var ki, orada bir çox əcnəbi tələbələr təhsil alır. Yəni, Pakistandan, Rusiyadan, nə bilim, Ukraynadan, Gürcüstandan, Türkiyədən, Afrika ölkələrindən, bir çox ölkələrdən gəlib bizim ölkəmizdə təhsil alan bir çox gənclər var. Bunlar necə təhsil alırlar bizim ölkəmizə? Yəni, bu ixtisaslara, bu universitetlərə necə qəbul olurlar? Bizim ölkəmizə keçirilən Dövlət İmtahan Mərkəzinin nəticəsi ilə təhsil alırlar, yoxsa öz ölkələrində bitirdikləri orta məktəbin nəticələrlə təhsil alırlar? Təbii ki, öz ölkələrində bitirdikləri orta məktəbin nəticəsi ilə bizim ölkəmizdə təhsil ala bilirlər. Və bu proqram... Tək attestatlarından, indi hələ bilirsiniz ki, attestatlar verilməyib, 11-ci sinifdə oxuduğuna dair arayışına müraciət edə bilərlər. Türkiyədə tibb, diş həkimliyi, kompüter mühəndisliyi, elektrik-elektronik mühəndisliyi, mexanik mühəndisliyi, inşaat, qida, neft-qaz mühəndisliyi, gömrük idarəçiliyi, fövqəladə hallar, bədən tərbiyə, turizm, psixologiya, sosiologiya, kompüter proqramcılığı, ziraat mühəndisliyi, bütün ixtisaslar üzrə təhsildə ala bilərlər. Qeyd edim ki, adını çəkdiyim fakültələr hər biri dövlət universitetindədir. Hər birinin diplomu Azərbaycanda tam olaraq tanınır. İllik təhsil haqları da 700 manatdan 1500 manat aralığında dəyişir. Təhsil haqları hissə-hissə ödənilir. Yarısı birinci semestr, yarısı ikinci semestr.
Beynəlxalq təhsil mərkəzinə müraciət edərək gələcəyinizə uğurla addımlayın. Əlaqə üçün bizə müraciət edin. Elə bu məqamda istərdim elə Rivazla da söhbət edək. Rivaz, istərdim təhsil həyatından danışasan. Əvvəl hansı fakültə məzunusan bu barədə danış, bizə məlumat ver. Çünki bilirəm bu dəqiqə gənclər bizə baxır, həvəslənirlər. Buyur. Mən 2018-ci ildə TDK-dan az bal toplamışdım və Türkiyədə oxumaq istəyirdim. Bir oğlu Türkiyədə oxuduğuna görə mənə təklif elədi. Məni Beynəlxalq Təhsil Mərkəzindən yönləndirdi və onların sayəsində bütün mütəxəssislər mənə böyük bir köməklik göstərdi. Və mən ora qəbulum aldıqdan sonra Türkiyəyə yollandım. Orada mən mütəxəssis qarşıladı, universitet qeydiyyatım, yataqxana qeydiyyatım elədi. Hazırda universiteti mən yüksək nəticə ilə bitirdim. Ortalamam 3.11 ilə bitirdim, mən yüksək nəticə ilə bitirdim. Hərbiyə getdikdən sonra və gəldikdən sonra da Beynəlxalq Təhsil Mərkəzinə müraciət etdim işlə bağlı. Hal-hazırda şirkətlərin birində öz ixtisasımla bağlı çalışıram. Aha, çox gözəl. Biraz bizə tələbə həyatı barədə məlumat. Orada məsələn təhsil alırdın. Təkcə universitetlə mi bitirdi sənin təhsilini? Əlavə hər hansı bir məşğələlər, dərnək, kurslar bunlara qatılırdın? Bəli, orada kurslara qatılmışam. Aktyorluq kursuna qatılmışam. Bu aktyorluq üzrə sertifikatlarım var. Hansı ixtisasın idarə etmək həmçində aktyorluq. Əslində, arada çox bir fərq var, amma əlavə olaraq özünə hər hansı bir yetənək əldə edib. Bəli, bir də tibbi kursa da getmişəm, orada da tibbi kurs sertifikatım da var. Staj olaraq da bir il boyunca üzmə dərsi olaraq dərs demişəm. Orada 10-15 nəfərə dərs demişdim. Yəni, orada maddi durmiyyata baxarsaq, 200-250 manatdan orada ayımı keçinə bilirdim, dolana bilirdim. Rivaz bizim orada təqaüdən təhsil alan tələbələrimizdən bir yəni yüksək nəticəsi olduğuna görə Rivaz orada təqaüd alındı və universitetini yüksək başarı ilə bitirdi. Azərbaycanımıza geri qayıtdı, bir illik hərbi vəzifəsini yerinə yetirdi, diplomu tam qanuni şəkildə təsdiqləndi, sonra bizə müraciət elədi və Rivaz Heydər artıq 3 aydır bir şirkətdə öz sahəsi üzrə çalışır. İşləndə təmin etmişik, bəli, çalışır. Yəni, Rivaz kimi bizim gənclərimiz çox. Yəni, biz bunları niyə göstəririk? Biz Rivazdan da xahiş elədik ki, gəlsin, bugünkü gündə bilirsiniz, nəticəsindən razı olmayan çox abituriyentlərimiz var bizim və valideynlərimiz əziyyət çəkir övlad böyütmək üçün. Yəni, siz təsəvvür edin, bizim də övladımız var, sizin də övladınız var. Biz hər gün övladımıza baxanda onu başqa cür xəyal edirik. Gələcəyində. Ya gələcəkdə onu mühəndis kimi görmək istəyirik, ya həkim kimi görmək istəyirik, ya müəllim kimi görmək istəyirik, ya şirkət rəhbəri. Yəni, övladımızı hər zaman yaxşı bir işlə xəyal edirik, bir gələcəklə xəyal edirik və bunun üçün də həvəslə övladımızı məktəbə göndəririk, nə bilim, məşğələlərə göndəririk, repetitor yanına göndəririk, hazırlıq kurslarına göndəririk və nəticə etibarı ilə ola bilər seçimimiz düzgün olmayıb, övladımız imtihan ərəfəsində stres yaşayıb, həyəcanlı olub, nə bilim, imtihana gecikib, bir qorxu olub, bir panik olub, ya kodlaşdırmada səhv edib. Sürüşdürmələr deyib. Ola bilir də, belə hallar çox yaşanır. Yəni, bu balı toplaya bilməyib. Bu deməkdir ki, mənim övladım və mənim arzularım puç olmalıdır. Əlbəttə ki, xeyr. Ona görə biz efirdən hər il dönə-dönə bu beynəlxalq proqramına bəhs edirik. Və dönə-dönə deyirik ki, valideynlərimiz bu proqramdan yararlansınlar. Baxın, bugünkü gündə bu gəncimiz, əgər bu seçimi etməsəydi, bu addım atmasaydı, necə olacaqdı? Gedib yenə hərbi vəzifəsini yerinə yetirəcəkdi, amma bu iş təcrübəsi, bu ali təhsil təcrübəsi, bu xarici ölkələrdə yaşama təcrübəsi olmayacaqdı və bilməyəcəkdi ki, bu qardaş nə işlə məşğul olacaq. Amma bugünkü gündə Rivaz Heydəri özü Gədəbəylidir. Bugün Bakı şəhərində özü öz sahəsi üzrə yaxşı bir şirkətdə çalışır, maaşı da yüksək və burada da yaşayır və burada karyerasını davam elətdirir və böyümə uğrunda mübarizələr aparır. Görürsünüz, gəncimiz necə də yaxşı, geyimi, keçimi, oxuması, hər şey qaydasında bir gənc. Biz istəyirik ki, bizim gənclərimiz, bax, yəni valideynlərimiz qəyətiyyət, bunu dönə-dönə burada deyirəm, istər gedib Türkiyədə təhsil alsın, istər almasın, fərqi yoxdur. Övladlarımızı müqayisə edib onları, biz onların xəyallarına, onların gələcəklərinə zərbə vurmayaq. Yəni, qonşunun uşağı əli də getdi, hazırlaşdı. Getdi, o eyni müəllim yanına getdi, eyni məktəbə getdi, yəni eyni pulu da mən verdim.
O getdi 500 bal yığdı, sən getdin 50 bal yığdın. Hər kəsin potensialı fərqlidir. Potensialı fərqlidir. Bəli, yenə qeyd edirəm. Hər birimizin övladı, istər qız övladı olsun, istər oğlan övladı olsun, potensiallıdır. Hər birinin xüsusi istedadı var. Yetər ki, onu tanıya bilək. Bu necə baş verir? Məsələn, siz mənə sual verə bilərsiniz. Bu az bal toplayıb, bəs valideyn narahatdır ki, bu az bal toplayıb bizə gelib Türkiyədə necə təhsil alır? Düzgün ixtisas seçdiyimiz təqdirdə, Günay xanım. Bəli. Düzgün ixtisas necə seçilir? Beynəlxalq təhsil mərkəzi Azərbaycanda bir ilik olaraq ixtisas dəyərləndirmə testini həyata keçirdi. Bu çox məşhurdur. Yaxından tanış olmuşsunuz, bilirsiniz. Bəli. Bu testin nəticəsində biz müəyyən edirik ki, bizim bu övladımız hansı sahə üzrə təhsil alır. Ola bilər riyaziyyat, fizika, kimya, bioloji bunları sevmir. Onların daha üstün olduğu ixtisaslar var ki, mühəndislikdir, nə bilim, kimya mühəndisliyidir, tibbi sahələrdir. Biz nə edirik? Şagirdin əgər humanitar fənlərə marağı varsa, biz istiqamətləndiririk humanitar fənlərin daha üstün olduğu ixtisaslara. Və yaxud da humanitar fənn zəifdir, amma riyazi fənlərə marağı daha çoxdur. Biz bu səfər istiqamətləndiririk riyaziyyatın daha çox üstün olduğu ixtisaslara. Və yaxud da ki, bizim övladımızın nə humanitara, nə də riyaziyyata marağı var, amma idmanı sevir. Biz bu səfər istiqamətləndiririk bədən tərbiyə fakültəsində. Və yaxud da ki, heç birinə marağı yoxdur, bizim övladımız gözəl yemək pişirir. Aşçılıq. Biz bu səfər onu qastronom fakültəsi var ki, biz qastronom və mutfaq sənətləri fakültəsi, biz istiqamətləndiririk, turizm sahəsində o sahədə qəbulunu həyata keçirdik, təhsillənir. Yəni, Beynəlxalq Təhsil Mərkəzinin göndərmiş olduğu tələbələrin %99-u diplomla qayıdır və başarılı bir şəkildə. Ramal müəllim, elə bu məqamda istərdim elə sizin o potensial dəyərləndirmə testi barədə tamaşaçıları məlumatlandıraq. Bəzən valideynlər və yaxud gənclər bilməyənlər üçün deyirəm bunu, narahat olurlar ki, çətin suallar olur riyazi təfəkkür üçün və yaxud da hansısa məntiq, ədəbiyyata aid suallar olur. Xeyr, potensial dəyərləndirmə testində gündəlik həyatımızda olan suallardır. Suallar, mən bir-iki misal çəkəcəm, çünki bunu nümunə olaraq da görmüşəm özüm Beynəlxalq Təhsil Mərkəzinə yaxınlaşdığım zaman bu testi etmişdim. Suallar belədir, kitab oxumağı sevirsənmi, özünü səhnədə görürsənmi, insanların alqışını sevirsənmi və yaxud da küçədə hər hansı bir hadisə baş verə bilər, bu zaman ilkin müdaxiləni necə edirsən, hesablama ilə, maliyyə durumlarından bağlı, maliyyə durumunu evdə necə tənzimləyirsən, bu tərs suallardır. Onlara özünə uyğun variantda cavab verirsən, sonda psixoloq bu sualları dəyərləndirir, baxır, gör ki, sən hansı ixtisas sənə daha çox uyğundur. Və maraqlısı budur ki, potensial dəyərləndirmə testin, gənclər bir dəfə eləmir, bir-iki dəfə etdirirsiniz ki, onların ola bilər həmin zaman fikri başqa cürə olsun, fikri yayınsın, xəstə olsun, nəsə nasazlığı olsun, yanlış bir seçimləri edə bilər. Ona görə bir neçə dəfə bu potensial dəyərləndirmə testi olunur və ondan sonra övladınıza uyğun ixtisas seçimi olur. Bu çox gözəl bir şeydir. Əslində, belə deyim, bayaq dediniz valideyn olmaq. Bəli, biz bəzən valideyn olaraq yanlış seçimlər edirik. Mən həkiməmsə istəyirəm ki, övladım da həkim olsun. Nəsil olaraq biz həkim gəlmişik, sən aktyor ola bilməzsən deyirik. Və övladımızın potensialını bilmədən dəyərləndiririk. Öz təfəkkürümüzə görə onlara ixtisas seçimi etdiririk. Ona görə də, əziz valideynlər, vaxt itirməyin, Beynəlxalq Təhsil Mərkəzinə müraciət edin, nömrələr ekranda qeyd olunub, əlaqə saxlayın, yaxınlaşın, ünvan Nərman Nərmanov, Əhməd Rəcəbli 189, yaxınlaşın, konsultasiya ödənişsizdir, oran təhsil mütəxəssisləri sizə yaxından köməkliyi göstərəcək. Keçin bu potensial dəyərləndirmə testindən, bütün suallara cavab veriləcək sizə, heç bir narahatçılığı yoxdur. Asanlıqla övladınıza uyğun ixtisas seçimi edəcəksiniz. Bir də sizin, biz ötən efirlərdə də bildirirdik, belə bir jurnalınız vardı ki, Beynəlxalq Təhsil Mərkəzini xaricə övladını göndərən bütün valideynlər yararlana bilsin deyə. İstərdim bu barədə də bir məlumat verək, buradadır jurnal. Bəli, Göyxan, biz bilirsiniz ki, bizə məsələn rayonlardan da izləyənlərimiz Bəli. Çoxdur. Bu yaydır, valideynlərimiz gəlməkdə çətinlik çəkə bilirlər. Bəli. Ona görə biz istəyirik ki, valideynlərimiz bizə əlaqə saxladığında bu xaricdə təhsil jurnalıdır. Burada Adanziyə valideynlərimizi maraqlandıran bütün sualları, yaşam xərcləri, ixtisaslar, bu fakültəni oxusa mənim övladım hansı sahələrdə çalışa bilər, nə bilim, bütün hər birində qeyd olub. Hətta yaşam xərci, yataqxanaların qiyməti, universitetlərin illik təhsil haqları, diplomun tanıma qaydaları, təcrübə proqramları, nə istəsəz var. Bunu biz tam təmənnasız valideynlərimizə PDF formatında göndərə bilərik. Yəni, bunu alıb oxusunlar. Burada
valideynlərimizin ağlından öz suallar varsa yararlansınlar. Xüsusən bu regionda yaşayanlar üçün bəli, bəli, daha maraqlıdır. Çünki hər dəqiqə Bakıya gələ bilmirlər. Yazırsınız WhatsApp vasitəsilə sizə əməkdaşlar bu jurnalın PDF variantını göndərir. Bütün suallarınızın cavabı orada var. Övladınıza uyğun, sizə uyğun universiteti, ixtisası övladınızdan, ixtisası övladınızdan soruşursunuz. Seçimini edirsiniz, daha sonra yaxınlaşırsınız beynəlxalq təhsil mərkəzinə. İxtisas seçimində Günel xanım çox gözəl vurğuladınız. Seçim çox önəmlidir. Təəssüflər olsun ki, bugün biz dünyada ən yaxşı təhsildə inkişaf etmiş ölkələrə baxdığımızda İsveçrə, Finlandiya, digər Avropa ölkələri və Amerika olsun, onlara nəzər saldığımızda görürük ki, orada ixtisas seçimini şagird və məktəbin müəllimi və psixoloq edir. Çox önəmlidir psixoloq. Amma bizdə ixtisas seçimini valideyn qoyulan bir kənara. Nənə, baba, əmir, dayı, qohum, qonşu. Yəni bir dənə mütəxəssis yoxdur. Deyir ki, Əli oxuyub qonşumuz Əli hüquq fakültəsini, indi bir şirkətdə hüquqşünasdır. Hə, qoy mənim oğlum Kamil də getsin oxusun, hüquqşünas olsun. Və yaxud da filan kəs mühəndis olub, mənim oğlum da gedib mühəndis olsun. Filan kəsin qızı həkim olub, mənim də qızım gedib həkim olmalıdır. Və biz ixtiyar vermirik ki, bizim övladımız nə istəyir. İndi valideynlərimiz deyəcək ki, bu 17 yaşında uşaq nə bilir ki, nə istəyir. Bilməsi üçün biz ona fürsət tanımalıyıq. Onu tanımalıyıq, düzgün ixtisas dəyərləndirmə testlərinə yönləndirməliyik, psixologlarla danışmalıyıq. İxtisaslar barəsində gedib Əlidən, Vəlidən maraqlanmamalıyıq. Həqiqətən mütəxəssislərdən maraqlanmalıyıq. Bugün bütün kəndlərimizdə və rayonlarımızda internet var. Bəli. Google-da biz yazsaq, ixtisaslar, onlar haqqında məlumatlar, bütün hər şey çıxacaq. Biz övladlarımızı öncəliklə o ixtisaslarla tanış edək. Bax, bu fakültənin məqsədi nədir? Bu fakültəni bitirən hansı sahələr üzrə çalışa bilər, nə yeniliklər eləyə bilər, nə ixtiralar eləyə bilər? Burada artıq gəncimiz öz-özünü tapacaq ki, bax, mənim marağım budur, mən bunu istəyirəm. Ada görə getməsin. Bizə nə qədər müraciət edən gənclərimiz var. Niyə bu məsələn, gəlirlər, müəllim, mən 4-cü qrupa iş vermişəm. Niyə 4-cü qrupa? Dedilər, o qrup asandır. Bax. Bəli, bəli. Sonra 2-ci qrupa iş vermişəm. Niyə 2-ci qrupu seçmisən? Mən bilmirəm, qonşumuz Elçin onu hazırlaşır deyə, elə anam da dedi ki, Elçinə bir yerdə sən də hazırlığa get. Ona görə mən də 2-yə. Yəni, inanın ki, bugün bir araşdırma aparılsa, görəcəyik ki, Azərbaycanımızda 80% insanlarımız, gənclərimiz nəyə görə bu qruba hazırlaşdığını bilmir. Bəli. Nəyə görə bu fakültədən oxuduğunu bilmir. Belə olduğu halda da nə olur? Bizim övladımız universitetə daxil olsa belə uğursuz nəticə əldə edir. Uğursuz nəticə nədir? Bu, bəlli bir periyoddan, bəlli bir vaxtdan sonra artıq o cündəki istedadı kəşf edir və baxır ki, bunun ixtisasıyla bunun istedadı eyni deyil, bir-birindən uyğunlaşmır. Ona görə nə olur? Bu, öz ixtisası uğrunda mübarizə aparmır, özünü inkişaf elətdirmir, kurslara, təlimlərə, təcrübə proqramlarına qoşulmur. Sadəcə öz sahəsi nədirsə, yəni öz daxili potensial nədirsə, ona yönəlmək istəyir, yönəlir. Universiteti yəni bir zülümlə, həvəslə bitirmir. Sonuçta diploma əlinə alır, gedir hərbi vəzifəsini yerinə yetirir, gəlir. Nə bu sahədə başarılı olub, nə də bu sahədə. Qalır ortada. Adında nə qoyurlar? Bunun diplomu var, qalıb işsiz. Diplomlu işsiz. Yəni bugün Azərbaycanımızda, inanın Günel xanım, yetərincə iş sahəsində kadrlara ehtiyac var. Yəni sadəcə Azərbaycanda bu, dünya genəlində. Yəni bizim özümüzə şəxsən, məsələn, işçi lazım olub, 5 nəfər vakansiya vermişik. İnan ki, universitet məzunları gəlib baxmışıq ki, yəni bunun əlaqəsi yoxdur. Bitirdiyi ixtisasla iş arası. Sorumluluq yoxdur, bir yəni, necə deyim, öz güvən yoxdur, bir sınmışlıq var, özün, bir danışmaq qabiliyyəti yoxdur. Baxırıq, o qədər belə ciddi problemlər var. Sonra da deyirlər, yüzlərlə məzunlar var, diplomlu qalıblar işçisi. Bugün diploma heç kim qiymət vermir. Bugün, çünki ona da qiymət verilməyə düzgündür. Bugün hər kəs təcrübəyə, bacarığa və qabiliyyətə sual yaranır. Bu övladın universiteti yeni bitirib, necə təcrübə əldə edəcək? Biz o təcrübədə söhbət eləmirik. Tələbə əgər seçdiyi ixtisası həvəslə, maraqla seçibsə, o sahədə təcrübəni oxuyub əldə edir zaten. Bəli. Bugün Beynəlxalq Təhsil Mərkəzi Azərbaycanda yenə deyirəm, bir ilik olaraq bilirsiniz ki, 500-dən çox şirkətlə partnyorluğu var. Tikinti şirkəti, ondan sonra dizayner, memarlıq, bank sektoru, xəstəxana olsun, turizm sahəsi olsun, otel, yəni bütün sahələr üzrə
maliyyə sahəsi olsun, partinin olduğu şirkətlər var. İşlə təmin edirsiniz. Biz tələbələrimiz oxuduğu müddətdə yay tətilində həmin işçilər, tələbələrimizi oxuduqları ixtisas üzrə təcrübə proqramına cəlb edirik. Tam ödənişsiz. Böyük-böyük şirkətlərdir bunlar. Bəli. Orada təcrübə proqramını keçirlər və nəticədə sertifikat əldə edirlər. Və bu 4 il boyunca davam edir və bizim tələbəmizdə artıq bir xəyal yaranır. O sahə üzrə artıq fikirlər oluşur, özünü inkişaf etdirməyə çalışır, nəyə ehtiyac var, nəyə eləməliyəm. Və sonuçda da universiteti bitirdib gəldikdən sonra da həmin şirkətlərdə və yaxud da fərqli şirkətlərdə öz ixtisası üzrə çalışa bilərlər. Bu çox önəmlidir. Yəni biz universitetdə tələbələrimiz oxuya-oxuya yay tətilində bu təcrübə proqramı həyata keçirdirik. Hansı ölkədə? Sadəcə Azərbaycandan mı xeyir? Biz hüquq sahəsini bitirənlərə biz Brüksel'də, Avropa Parlamentosunda bir çox yerlərdə hüquq sahəsi üzrə təcrübə proqramına keçirdirik. Dünya Bankası IMF-də, nə bilim Mercedes-Benz-də bir çox tanınmış böyük şirkətlərdə biz çalışırıq ki, bizim gənclərimiz faydalı olsunlar, girib təcrübə proqram keçsinlər, yeniliklə tanış olsunlar. Yəni həm Azərbaycanımızda, həm Türkiyəmizdə, həm Avropa ölkələrində, həm Amerikada, həm Kanadada biz bunları təşkil edirik. Məqsədimiz övladlarımız ali təhsilli, yaxşı bir kadr kimi özünü yetişdirsin, dönsün, gəlsin Azərbaycanımıza, yaxşı bir kadr kimi dövlətimizə və millətimizə xidmət eləsin. Ramal müəllim, təcrübə proqramından danışdınız. Belə bir sual verim. Hər semestri bitirdikdə, yay tətilində, yəni 4 il ərzində gəlib işləyə bilirlər? Bəli, təcrübə proqramı keçə bilirlər. Baxın, bayaqlar var. Əslində heç yerdə belə bir şey yoxdur. Təcrübə proqramının 1 il keçə bilər, müəyyən 1 ay, 2 ay, biz amma 4 il eləyirsiniz. 4 il eləyirik ki, gənclərimiz özünü daha yaxşı inkişaf elətdirsin. Bayaqlar gördünüz, məsələn, Rivazın özü qeyd etdi. Oxuya-oxuya bir çox proqramlar içərisində təcrübə proqramı keçib, sertifikatı var və bu gün o, onun işində onu 1-0 qabağa göstərir. Çox önəmlidir. CV-sinə diqqət edəndə baxırıq ki, adam yəni boş qalmayır. Orada bilirsiniz, universitet kampus şəklindədir, şəhərci formasındadır, yataqxana, yeməkxana, alış-veriş mərkəzi, idman zalı, hər şey universitetin içərisində cəmləşir. Tələbələrimiz orada təhsil aldığı müddətdə orada tələbə təşkilatlar var, qruplar var, biz ona klub deyirik, qruplar var orada. İdmanla bağlı var, maliyyə ilə bağlı var, hüquqla var, səhiyyə ilə bağlı var, musiqi ilə bağlı var. Nə bilim, hər şey ilə bağlı orada klublar var. Tələbələrimiz ödənişsiz bir şəkildə həmən qruplara rəsmi şəkildə üzv olurlar, onların fəaliyyətlərində aktiv iştirak edirlər və təcrübə əldə edirlər və sertifikat əldə edirlər. Yəni, özlərini inkişaf edirlər. Bir nevi bizim övladımız atadan, anadan, dayıdan, bibidən, nənədən, xaladan uzaq olur, kənarda artıq özü-özünü tanıyır, öz-öz qərarını verməyə bacarır və bu çox önəmlidir. Bizim ən böyük əksikliyimiz gənclərimizdə qərar verməyə bacarmırıq. Bəli. Türkiyədə xaricdə təhsil almağı ən üstün vəzifələrindən də biri qərar verməyimizdir. Qərar verək, qorxmayaq. Yəni, orada valideynlərimizin narahatçılığı var, həmən övladımı uzaq bir ölkədir. Göndərərəm, bir də başına bir hadisə gələr, necə olar, qız övladıdır bunu, biz fikirləşək ki, bax, bu gün mən bu övladımı göndərməsəm, bir il sonra, iki il sonra mənim övladımı nə gözləyir. Valideynlərimiz elə fikirləşməsin ki, ömrü boyu elə belə övladlarından asılı qalacaqlar, qoymayacaqlar ki, yanlarına sağa-sola geçsin. Sabahsı günün işsizliklə, hansısa bir problemlə üzləşəcək, başqa ölkə tutacaq getməyə və sizdən daha da uzaq olacaq. Amma biz istəyirik ki, orada nəzarət yüksək səviyyədədir. Həm qız övladlarımız üçün, həm oğlan övladlarımız üçün. Nümayəndəmiz var, 4 il boyunca nəzarətdə olurlar. Oradan tələbələrimizi nümayəndə ilə yola salırıq. Orada qarşılanma, yataqxana yerləşdirmə, universitet qeydiyyatı. Bütün proseslərdə, indi Rivaz özü şahiddir. Bütün proseslərdə bizim nümayəndəmiz onların hər birinə dəstək verir və daimi gənclərimizin biz yanında oluruq. Bizdən əlavə də, xüsusilə dövlətimiz özü diqqət mərkəzində saxlayıb bizim gənclər orada. Türkiyədə Azərbaycan Türkiyəyətin müşavirliyi var. Onların da xüsusi şəhər-şəhər nümayəndələr var, gəlirlər tələbələrimizə görüş keçirdirlər. Buradan bizim hörmətli millət vəkillərimiz gedirlər Türkiyədə, tələbələrlə görüş keçirdirlər, tədbirlərdə iştirak edirlər. Yəni, bu çox önəmlidir. Və burada da görsənilir ki, dövlət xaricdə təhsil alan tələbələrə daimi nəzarət edir, diqqətdə saxlayır. Bu çox önəmlidir. Və bugün bizim nə qədər xaricdə təhsil alıb gələn Azərbaycanımıza vəzifədən millət vəkili olanlar var,
baş həkim olanlar var, bank müdür olanlar var, bir çox sahədə çalışan bizim o qədər gözəl kadrlarımız var ki, mənim özümü xaricdə Türkiyədə təhsil almışam, masterımı distant forma bir Sveçrədə bitirmişəm. Yəni bu proqramların hər birindən maksimum dərəcədə istifadə etmək lazımdır. Baxın, bizim topladığımız bal bizim övladlarımızın potensialı deyil. Bizim övladlarımızın gələcəyi bu bala bağlı deyil. Bəli. Narahat olmasınlar, mütləq şəkildə müraciət eləsinlər. Düzgün ixtisas seçdiyimiz təqdirdə, əgər biz qərar veririksə, bu gənc gedib bu ixtisas üzrə təhsil alsın, başarılı olmasa, həmən o valideyni bir ilinə xərc çəkibsə, hamısını şirkət geri qaytaracaq. Bu qədər iddialıyıq biz. Çünki bu testimizə bir çox güvənirik. Bunun nəticəsində bizim yüzlərlə, 8 ildir biz fəaliyyət göstəririk. Bəli. Bu dövrdə bizim yəni yüzlərlə məzunlarımız var və biz bütün tələbələrimizi izləyirik, hamısını takib edirik. Bizim Instagram səhifəmizə baxsalar, görəcəklər biz 50 tələbəyə hər il təqaüd veririk, təqaüd siyasi açıqlanır. Hamısının listəsi oradadır. Bu tələbələr, o təqaüd alanların inanın ki, hər biri Günel xanım Azərbaycanda aşağı bal toplayıblar, amma orada ortalamaları 3-ün üstündədir. Yəni orada maksimum ortalama 4-dür. 4 üzərindən 3-ün üstündə. Bu nə deməkdir? Rivaz sadəyir. Bəli. Rivaz istəyərdim ki, məsələn, oradakı bir tələbə həyətindən, darıxmağından, nə bilim, valideyn narahatçılığından, hər şeydən danışsa indi orada atmosferdən daha yaxşı olar. Dinləyirik sən, Rivaz, buyur. Tələbəçi həyatımda yəni, çox süper keçirdi. Yəni, aylıq maaşım, belə deyim, anam bir göndərdiyi 200-250 maaşla mən orada keçinə bilirdim, 100% səviyyə. Universitetdə mənə çox şey öyrətdilər, orada yüksək səviyyədə dərs keçirdilər. Tələbəcilikdə, elə deyim, özümlə əlavə həftədə 2-3 dəfə işləyirdim, çalışırdım və digər kurslara da gedirdim. Tək idman sahəsinə də gedirdim, orada idmana aid diplomlarım da var, futbol üzrə sertifikatlarım da var. Gələcək planların? Bitirmisən, işləyirsən hazırlıqda. Gələcəyin magistr təhsili almaq istəyir, niyyətin varmı? Və yaxud da iş sahəsində özünü haralarda görürsən? İş sahəsində hazırda yüksəklərdə görürəm. Özüm daha da inkişaf etdirməyə çalışıram. Daha da böyük vəzifələr istəyirəm. Hər kəsin arzusu budur. Yəni. Bəli, belə bir söz var. Deyir, niyyətin ulduz olsun, alacaqdır alasan. Bəli, məsələn, illər əvvələ baxdığımızda Rivaz, məsələn, az nəticə toplamışdı və ətrafı qıranına çevirmişdi və bəlkə də ümidlər tükənmişdi. Və mən yəni oxuyamadım, mən oxuyamayacağım, mən gələcəyim necə olacaq. Amma bu şanslar maksimum dərəcədə yararlandı və bugünkü gündə görürsünüz ki, elin qohum əqrəbəni qınağına çevirilən bir gənc artıq həmin qınaq edən şəxslərin fəxrinə çevrildi. Bəli. Bu çox önəmlidir. Yəni həmin vaxtı Rivazdan hər kəs narazı idi. Valideyn daxil. Hər kəs narazı idi. Amma bu günkü gündə Rivaz universiteti birinci ilə qutarıb. Və orada oxuya-oxuya təqaüd alıbdır. Və övladının, valideynin baş ucası olub. Valideyn fəxrindən deyir ki, Rivaz mənim övladımdır. Bəli. Və plus, Rivazla sadəcə valideynlər deyildiyi zamanda Azərbaycan da fəxr edirdi. Niyə? Çünki Rivaz orada Azərbaycanı təmsil edirdi. Ailəsini deyil, rayonunu, kəndini deyil. Azərbaycanı təmsil edir və hər dəfə auditoriyada deyirlər ki, bax, Azərbaycanlıdır. Neçə kilometr uzaqdan gəlib, görürsünüz ortalaması 3.4 neçədir. Amma türk vətəndaşlarına deyirlər ha bunu. Amma siz evinizin içində olan oxumursunuz deyirlər. Rivaz orada hər kəs almışlayırdı. Bəli. Bu nədir? Bu qürur verici bir hadisədir də. Və bu gün Rivaz geri qayıdır. Görürsünüz ölkəmizə qayıdır. Azərbaycanımıza qayıdır və hərbi vəzifəsini yerinə yetirir, bilirik. Və plus, diplomu təsdiqlənir və Azərbaycanımıza, öz millətimizə xidmət edir. Bundan gözəl nə ola bilər? Bütün gənclərimizə mən bunu arzuluyorum. Baxın, Türkiyədə, bayaqla bir deyilir, 35 minə yaxın Azərbaycanlı tələbə təhsil alır. Yəni, ay, Türkiyədə atıcadını oxuyanlar savadsızdır, ay, nə bilim nədir? Savad bal deyil. Baxın, biz izləyən tamaşaçılarımıza biz burdan sual ünvanlaya bilərik. Soruşsaq ki, 4 gün bundan qabaq, 3 gün bundan qabaq günortan hansı yemək yemsən, deyəcəklər yadımızdan çıxıb. Bu demək deyil ki, biz günorta yeməkləri yemirik. Və yaxud da ki, sorğu keçirsək, neçə-neçə gənclərimiz heç atasının, anasının doğum tarixini bilmir. O demək deyil ki, həmən övladımızın atasının, anasının sevgisi yoxdur. İndi ola bilər, mən getmişəm, hazırlaşmışam, əzbərləmişəm, neçə tarixi, illəri, filan ildə hansı döyüş oldu, nə bilim, nə oldu? Getdim, mutanda düşdü. Filan döyüş neçəncizdir o. O an stresli yadımdan çıxdı. Bu deməkdir, mən savadsızam.
Mən bunu nə ilə ötürəm? Baxın ki, Günə xanım. Tutaq ki, mənim övladım 150 bal yığıb. Keçid balı oldu 2-ci qrup üzrə, misal üçün. 160, düzdür. Mənim övladım da 150 bal yığıb, 10 bal çatmadı. Universitetə daxil olmadı, düzdür. Bunun adını nə qoyuq biz? Balı yığanmadı, universitetə daxil olmadı, bu savadsızdır, düzdür. Tutaq ki, sistem dəyişir, keçid balı olur 140. Bu səfər mənim övladım 150 yığıb, baxın. Daxil oldu universitetə. Nə oldu? Bunun adı oldu savadlı, universitetə daxil oldu. Baxın, bal tərpənməyir. Tərpənən nədir? Sistemdir. Sistem ya bizi savad edir, ya da bizi savadsız edir. Buna çox diqqət eləməliyik biz. Biz övladımızı bala görə savadlı və savadsız olduğunu müəyyən etməyək, qətiyyən. Biz dəyərləndirməni eləyək, övladımızı tanıyaq, onun potensialını, onun gücünün, ona nəyə qadir olduğunu bilək. Ondan sonra biz müəyyən edək ki, mənim övladım oxumalıdır yoxsa yox. Bəli, biz demirik ki, bütün hər kəs gəlib təhsil almalıdır. Bir dəqiqə, bizim elə gənclərimiz var, çox güclüdür, əl qabiliyyətlər var. Biz onları istiqamətləndiririk peşə təhsilinə. Bəlkə bizə yüzlərlə gənclərimiz olub ki, biz potensial dəyərlərimizə testinə keçirmişik və sonuçta müəyyən etmişik ki, bunun yəni oxumaq bu heç bir ixtisası yararlı deyil. Bu ancaq bu peşə sahəsi üzrə getməlidir. Ya bərbər olmalıdır, ya maşın ustası olmalıdır, ya nə bilim təmir sahəsində çalışmalıdır. Fərqli-fərqli sahə, peşə ixtisaslı yönümlərə istiqamətləndiririk ki, bu artıq o sahə üzrə getməlidir. Hər bir övlad, hər bir gənc potensiallıdır, hər birinin də gələcəyi var. Yetər ki, valideynlərimiz onlara dəstək versin, heç kimə qulaq asmasın, əlindən tutsun. 11 il necə məktəbə aparıb gətiribsə, eyni qaydada bundan sonra da baxın, biz diplom almaq üçün 4 ilimiz gedir. Amma məktəbi bitirməyimiz üçün 11 ilimiz gedir. Bax, bu sənəd önəmlidir. Bu çox qapı açır bizə. Bundan maksimum dərəcədə valideynlərimiz bunu kənara atmaq üçün bizim övladımız o məktəbə addım atmayıb, ayaq döyməyib. Bu çox önəmli bir sənəddir. Bunun içərisində neçə fən var. Hər fəndən müəyyən qədər təcrübəmiz var. 11 ilin zəhməti və əziyyəti var burada. Bunu biz kənara atırsıq, atdıqsa, bundan biz faydalanmasa, onda biz 11 il məktəbə necə edirdik ki? Faydalanmaq da, bu gün sizi inandırım mən, baxın, Finlandiya, İsveçlədə söhbət elədik biz. Finlandiyada, İsveçlədə imtihan sistemi yoxdur. Onlar sadəcə öz imtihan nəticələri ilə qəbul həyata keçirdilər, öz ölkələrində. Çox gözəl, Ramal müəllim. Ətraflı elə bir məlumatlar verdiniz ki, mənim əlavə sual verməyə belə ehtiyacım qalmadı. Mənə çox xoş oldu sizinlə bu efiri yenidən bir yerdə paylaşmaq. İlk efirimizin ilk qonağıydı. Və sizə də təşəkkür edirəm. Yolunuz açıq olsun. Sizi gələcəkdə çox gözəl yerlərdə görmək istəyirik. Beynəlxalq Təhsil Mərkəzinin əlaqə nömrələrini qeyd etmək istəyirəm. Ekranda görürsünüz. Və əsas bir məqamda xatırlatmaq edim, Beynəlxalq Təhsil Mərkəzi yeganə təhsil mərkəzidir ki, sizin övladlarınız orada kreditlə təhsil ala biləcək, həyat sığortası olunacaq, təqaüd əldə edəcəklər, bundan başqa iş stajları olacaq, təcrübə keçəcəklər və işlə də təmin olunacaq. Gördüyünüz belə bir jurnal bu, Azərbaycanın bir ilki olaraq Beynəlxalq Təhsil Mərkəzindədir. Zəng edirsiniz əlaqə nömrələrinə. Məlumat verirsiniz, sizə bu jurnalın PDF variantını göndərirlər. Regionlardan Bakıya gələ bilməyənlər üçün Beynəlxalq Təhsil Mərkəzinin bütün xidmətləri bu jurnalda dərc olunub. Övladlarınızın xaricdə təhsil arzusunu ürəklərində qoymayın. Gerçəkləşdirin, müraciət edin Beynəlxalq Təhsil Mərkəzinə və bizim efirləri mütləq izləyin. Və son olaraq da geyimimə görə təşəkkürüm var. Sakura Bomuna minnətdarlığımı bildirirəm.
Beynəlxalq təhsil mərkəzinə müraciət edərək gələcəyinizə uğurla addımlayın. Əlaqə üçün bizə müraciət edin. Təşəkkürlər bir daha bizi izləyən hər kəsə. Növbəti efirlərdə yenidən qarşınızda olacağıq.